Rusiya Müdafiə Nazirliyi Qarabağda erməni terrorçuların Şuşa istiqamətində atəş açması ilə bağlı yeni təxribat mövqeyini davam etdirir. Yaydıqları informasiya bunun növbəti sübutudur. Azərbaycanı hücum edən tərəf kimi təqdim edirlər. Dağlıq Qarabağın silahlı birləşmələri qeyd ilə separatçı terrorçu rejimi Azərbaycan torpağında rəsmi tərəf kimi göstərirlər. İnformasiyanın yeganə müsbət tərəfi iki erməni terrorçunun ağır yaralanmasıdır. İran Araz qırağına qoşun toplamağa başlayıb. Nucummint Az İran mediasına istinadla xəbər verir ki, bugün Sepah Cufaslandu sərhədi boyunca hərbi təlim keçirəcək. Qeyd edək ki, İran Gürüzqafan yolundakı gərginlikdən sonra Araz sahilində hərbi manevr etmək niyyətindədir. Hazırda Rusiya və Azərbaycan arasında münasibətlərin hamar olmadığı xüsusilə 44 günlük müharibədən sonra bu münasibətlərdə xeyli həllini tapmayan problemlərin yığılıb qaldığı göz önündədir. Moskva-Bakı xəttində gərginlik yaradan əsas məqamlardan biri sülh məramlı missiyanın mandatı ilə bağlıdır. Bu məsələdə tərəflərin mövqeləri bir-birinə ziddiyyət təşkil edir. Belə görünür ki, Moskva regionda bir dəfəlik qalmasının hüquqi əsasını yaratmağa çalışır, Bakı isə buna heç bir halda razılıq verməyəcəyini nümayiş etdirir. Aspolitika Info bu mövzu ətrafında siyasi analitik Oktay Qasımovla söhbətləşib. Oktay bəy bir neçə gün öncə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev Azərbaycan və Rusiya arasında sülh məramlılarının mandatı ilə bağlı əlavə hüquqi mexanizmlər barədə ilkin kontaktların olduğunu və müzakirələrin davam etdiyini bildirib. O xüsusi olaraq vurğulayıb ki, Qarabağ Azərbaycan ərazisidir və deməli Rusiya sülh məramlılarının orada mövcudluğu müvəqqətidir. Diplomatik dildə verilən bu bəyanatın açıqlaması nədir? 10 noyabr razılaşması imzalandıqdan sonra Ermənistanda elə bizdə də xəbər yayıldı ki, bu razılaşmadan əlavə daha bir sənəd olub. Bunu Nikol Paşinyan da dilə gətirdi. Bildirildi ki, Azərbaycan o zaman bu sənədlə razılaşmayıb və bu yüzdən onun imzalanması təxirə salınıb. 2021-ci ilin 11 yanvarında Moskvada baş tutan görüş zamanında Prezident Vladimir Putin sülh məramlıların mandatı və statusu ilə bağlı müəyyən mesajlar verdi. O zaman Putinin bu fikirlərindən belə qənaətə gəlmək olurdu ki, Rusiya tərəfinin hazırda vacib saydığı əsas məsələlərdən biri sülh məramlı adı ilə bölgədə yerləşən həmin kontingentin hüquqi statusunun müəyyən edilməsidir. Təbii ki, biz sənədin mətnində məlumatlı deyilik, amma ümumən tarixi ekskurs etdikdə Abxaziya, Cənubi Osetiya və Dnestriyanı bölgələrindəki münaqişələr və o zaman Rusiya ilə Gürcüstan eləcə də Rusiya ilə Moldova arasında imzalanan bu tipli sənədlərin sonradan hansı vəziyyətə gətirib çıxardığını görürük. Təəssüflər olsun ki, Rusiya tərəfi heç zaman sülh məramlı adı ilə daxil olduğu əraziləri tərk etməyib. Bugün Moldovanın durumunu yaxından izləyirik. Moldova prezidenti səviyyəsində dəfələrlə bu məsələnin qaldırılmasına və faktik olaraq sülh məramlı adlandırılan qüvvələrin oradakı iştirakinin müddətinin bitməsinə baxmayaraq, Rusiya həmin bölgədən çıxmaq istəmir. Digər tərəfdən belə qənaət yaranır ki, o sənəddə Ermənistanın da tərəf olaraq göstərilməsi məsələsi var və sözsüz ki, Azərbaycan bunu qəbul edə bilməz. Bu məsələlər Azərbaycan və Rusiya arasında həll olunmalıdır. Həmçinin sülh məramlıların burada yerləşmə müddəti var. İndi rusların marağı və niyyəti qeyri-müəyyən müddətə əgər bu alınmayacaqsa, ən azı 30 il Qarabağda qalmaqdır. Azərbaycan tərəfi də haqlı olaraq dirəniş göstərir və bununla razılaşmır. Eyni zamanda bölgədə xeyli məsələlər var ki, həllini tapmayıb. O cümlədən 10 noyabr anlaşmasının 3 maddəsi həyata keçirilməmiş qalıb. Azərbaycanın da bununla bağlı narazılığı var. Sızan məlumatlardan biri də odur ki, hazırda ermənilərin yaşadığı bölgədə yerli idarə etmə strukturlarında Azərbaycanın iştirak etməsi məsələsi var. Əlbəttə, bu Rusiyadan asılı ola bilməz. Çünki bu, Azərbaycanın suverenliyi məsələsidir. Odur ki, ortada bizi narahat edən müəyyən məqamlar var. Görünür, bu mesajların prezidentin köməkçisi tərəfindən verilməsi də dediklərimizin təsdiqidir. Xüsusilə də mövzu Rusiya olduqda cəmiyyət buna daha həssas yanaşır. Çünki Rusiyanın bölgədəki 250 illik varlığı və fəaliyyəti hər kəsə yaxşı məlumdur. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin rəhbəri Fərid Şəfiyev də sülh məramlıların statusuna dair Moskva ilə Bakı arasında aparılan danışıqlar barədə maraqlı bir detal açıqlayıb. Deyib ki, söhbət Laçın dəhlizinin Azərbaycanın nəzarəti və beynəlxalq təşkilatların Azərbaycanın suveren ərazilərində fəaliyyətindən və bir sıra başqa məsələlərdən gedir. Rusiya prosesini monopoliyaya almağa çalışır. Rusiyanın marağı indi ona yönəlib ki, burada yaranan status-quo uzun müddət davam etsin və bu halda ruslara daim ehtiyac olsun. Moskva bu statusu kiminləsə bölüşmək istəmir. Baxmayaraq ki, ruslar bəzən Minsk qrupunun digər üzvlərinin də prosesdə iştirakına tərəfdar olduqlarını bəyan edirlər. Aydındır ki, belə bəyanatlar səmimi deyil. Bu bəyanatların məqsədi bir növ təzyiqəri azaltmaq, Avropanın böyük ölkələrindən Rusiyaya qarşı sanksiyalara loyal münasibət göstərilməsinə nail olmaqdır. Rusiya təbii ki, özünü bölgənin ağası hesab edir və mövqelərini də heç kimlə bölüşmək istəmir. Bu baxımdan Şəfiyevin dediklərinin nə dərəcədə həqiqət olduğunu bilməsək də onun keçmiş diplomat kimi məlumat almaq imkanlarının geniş olduğu şübhəsizdir. Azərbaycanın sözsüz ki, Laçın dəhlizinə nəzarətlə bağlı təbii haqqı və istəkləri var.
Azərbaycan Laçın dəhlizinin təhlükəsizliyinə görə cavabdehlik daşıyır. Bu 10 noyabr razılaşmasında qeyd edilib. Eləcə də məlum ərazidə qalan ermənilərin Azərbaycan cəmiyyətinə inteqrasiyası və Azərbaycanın həmin ərazidəki idarə etmədə iştirakı məsələsi var. Təbii ki, bunlar gündəmdə olan məsələlərdir. Sizcə Rusiyanın sonuncu qeyd etdiyiniz məsələlərə münasibəti necə olacaq? Əlbəttə, Rusiya çalışacaq ki, öz məqsədlərini və istəklərini həyata keçirsin. Həm də Rusiyanın buna razı olub-olmayacağından asılı olmayaraq Azərbaycan öz mövqeyində qəti şəkildə dayanmalıdır. Bu işdə yəni Azərbaycana qarşı olan təzyiqlərlə bağlı hesab edirəm ki, dövlət, cəmiyyət, fərd olaraq hamımız bir yerdə olmalı, bu təzyiqlərə qarşı birgə dayanmalıyıq. Açığı Azərbaycan cəmiyyətinin istəyi bundan ibarətdir ki, bölgədə yerləşdirilən Rusiya hərbi kontingenti az üç tərəfi razılaşmada göstərilən birinci müddət bitən kimi çıxıb getsin. Bizim istəyimiz budur, amma Rusiyanın da məqsədi odur ki, bölgədə qeyri-müəyyən vəziyyət qalsın. Bu səbəbdən də son bir ayda Rusiya tərəfinin Dağlıq Qarabağ Respublikası Dağlıq Qarabağ özünün müdafiə qüvvələri kimi ifadələr işlətməsi təzyiq elementləri kimi qiymətləndirilə bilər bəs. Rəsmi Bakı bu təzyiqlərə nə dərəcədə ciddi müqavimət göstərir? Əgər indi müzakirə etdiyimiz sənəd 10 ay ərzində imzalanmayıbsa, deməli Azərbaycan ciddi şəkildə müqavimət göstərir. Məhz bu amilə görə deyirəm ki, belə məsələlərdə siyasi düşüncəsindən asılı olmayaraq bütövlükdə cəmiyyət dövlətlə birlikdə olmalıdır. Hesab edirəm ki, müqavimətimiz gücləndikcə hər şey düşündüyümüz kimi də olacaq. Yəni, heç bir halda məğlub və darmadağın edilmiş işğalçı Ermənistan gəlib bizimlə eyni sırada dura bilməz ilkin açıqlamalardan belə aydın olur ki, danışıqlar Azərbaycan və Rusiya arasında aparılır. 10 noyabr sazişində Ermənistanın da imzasının olduğunu nəzərə alsaq, indi belə çıxır ki, İrəvan sülh məramlarının statusuna dair danışıqlardan kənarda saxlanılıb əslində yayılan ilkin variant belə idi ki, sülh məramlı kontingentin fəaliyyəti ilə bağlı məsələlərdə hansısa sənəd 3 dövlətin iştirakı ilə qəbul edilməlidir. Lakin Azərbaycan Ermənistanın bu müzakirələrdə iştirakını nəyə görə qəbul etməlidir? Ermənistan hansı əsas və hüquqla bu danışıqlarda iştirak etməlidir? Ermənistan işğalçı dövlətdir və BMT qətnamələri əsasında biz işğalçını ərazimizdən vurub çıxarmışıq, ərazi bütövlüyümüzə əsasən təmin etmişik. Bundan sonra bizim işimiz Rusiya ilə bu məsələni hansı formada yoluna qoymaqdır. Söhbət Rusiya ilə münasibətləri gərginləşdirməkdən getmir. Sadəcə olaraq Azərbaycan Rusiyanın maraqlarını hörmətlə yanaşıb ona maneçilik törətmədiyi kimi Rusiya da bizə qarşı eyni şeyi etməlidir. Əgər Azərbaycanı özünün müttəfiqi və ya əhəmiyyətli tərəfdaşı sayırsa, zəhmət çəkib bizim maraqlarımızın böyük hissəsini qəbul etməli son günlər Azərbaycan və Türkiyə hərbçilərinin ortaq hərbi təlimlərinin sıxlaşdığını müşahidə edirik. Bu amili Rusiya özünə qarşı əlavə təzyiq vasitəsi saya bilərmi? Məncə hər şeyi təzyiq və təhdid kimi qavramamalıyıq. Əvvəla ondan başlayayım ki, vaxtaşırı Türk hərbçiləri buranı tərk etdi kimi fikirlər yayılsa da, əslində bunlar əsassız və boş iddialardır. Bu cür fikirlərə ən yaxşı cavab 15 iyunda Şuşada imzalanan Şuşa bəyannaməsidir. Ondan sonrakı dövrdə birgə təlimlər oldu. Bu günlərdə isə Laçında Azərbaycan və Türkiyə xüsusi təyinatlı qüvvələrinin birgə təlimləri keçirilir. Bu əhəmiyyətli hadisədir. O cümlədən Azərbaycan hərbi qüvvələrinin pilotları Konya'da Türk pilotlarla birgə təlim keçiblər. Daha önəmlisi isə odur ki, təxminən bir ay əvvəl Türkiyədə Ali Hərbi Şura illik toplantısını keçirdi. Qeyd edim ki, bu toplantıda əsasən hərbi sistemdə dəyişikliklər, rütbələrin verilməsi, mütəxəssislərin irəli çəkilməsi və hərbi sahəyə aid digər məsələlər diqqətə alınır. Azərbaycan cəmiyyəti bilməlidir ki, Ali Hərbi Şuranın qərarı ilə Türkiyə Silahlı Qüvvələrinin Azərbaycandakı xidmət qrupu kontingentinə təyinatlar olub və rəsmi şəkildə Azərbaycana 4 general göndərilib. Bu, Türk Silahlı Qüvvələrinin Azərbaycanla əməkdaşlığa nə dərəcədə böyük əhəmiyyət verdiyini işarədir. Artıq buradakı komanda heyətinin təmsilçilərinin sayı artırılıb. Bu mənada Türkiyə və Azərbaycan arasında hansı anlaşılmazlıqların olması zənnimcə dezinformasiya xarakterli məlumatlardır. Təbii ki, qeyd etdiklərim çox önəmli məsələlərdir. Ancaq bütün bunlar həm də mesaj xarakteri daşıyır ki, Azərbaycan tək deyil, onun hərbi müttəfiqi var, Şuşa bəyannaməsinə hər iki tərəf sadiqdir və s. Onu da bildirim ki, bu yaxınlarda 3 qardaş adlı hərbi təlimin keçirilməsi nəzərdə tutulub. Bu Azərbaycan, Türkiyə və Pakistan xüsusi təyinatlılarının birgə təlimləridir. Özü də bunlar məhz Laçın və Kəlbəcər kimi çətin reliefə malik ərazilərdə keçirilən təlimlər olacaq. Bu baxımdan Azərbaycan haqlı olaraq öz hərbi gücünü artırmaqda davam edir və belə də olmalıdır. O cümlədən düşünürəm ki, Azərbaycan hərbi doktrinasından irəli gələn müdafiəyə yönəlik strategiyadan çıxmalı yeni anlayışlar qəbul edilməlidir. Bizim bundan sonraki davranışlarımız bizə qarşı olan təhdidlərin önlənməsi olmalıdır. Biz artıq önləyici tədbirlər görməliyik. Necə ki, Rusiya, Türkiyə, Amerika, İsrail və digər böyük dövlətlər özlərinə təhdid görən kimi qabaqlayıcı tədbirlər görərək onu aradan qaldırırlar. Biz də bundan sonra o cür davranmalıyıq. Yeri gəlmişkən dövlət başçısı Kəlbəcərdə açıq bildirdi ki, əgər düşmən revanşist hərəkətlərə cəhd edəcəksə, biz önləyici tədbirlər görəcəyik.
Hesab edirəm ki, bu çox əhəmiyyətli vurğu idi. Bu cür də olmalıdır. Qənaətimcə, bizim hərbi doktrinamız da bu tezislərə uyğunlaşdırılmalıdır. Yəni, Azərbaycan hərbi siyasi və diplomatik sahədə hücum taktikasını əsas götürməlidir şübhəsiz. Əgər biz düşmənə qalib gəlmişiksə, torpaqlarımızın əhəmiyyətli hissəsini azad etmişiksə, bizim davranışlarımız da qalib tərəfin davranışları olmalıdır. Axı həm də haqq, ədalət və beynəlxalq hüquq bizim tərəfimizdədir. Bu baxımdan həm diplomatiya, həm də informasiya sahəsində hücumda olmalıyıq. O cümlədən hərbi təhlükə və təhdid olacaqsa, önləyici tədbir görməliyik.